Baba Vüsal, Astara rayonu. Astara rayonundan. Siz də həmən belə deyək, yaşadığınız ərazidə vakansiya yerləri var mı? Var. Məsələn. Olduğu üçün mən də müraciət elədim, imtahan vermək istəyirəm. Neçə vakant yeri var idi? Həmən təxminən mənim bildiyim əvvəl 4-5 vakant yeri var. Bəs 4-5 yerə qarşı neçə nəfər sənəd verib? Onu bilmirəm. Şansınız necədir? Şansım hər halda yaxşı olar. Bir 12-13 ildir müəllim işləyirəm. İndi təzədən imtahan verirəm də yenə. Kollecdə işləyirdim. İndi orta məktəbə imtahan verib keçmək istəyirəm. Əsasən ucqar kəndlərdədir yoxsa? Əsasən ucqar kəndlərdədir vakant yerlər. Ucqar kəndlərdə hansısa bir özəllik varmı ki, müəllimlər? Özəllik odur ki, forma 1 deyirlər, 2 deyirlər, nə də o əlavə yol pulu, nə bilim, o kommunal xərclər verilir. Bəli, biraz maraq var ora. Yəni baxır da. Sən hansı bölgədən gəlmisiniz tam verməyə? Mən Şəmkir rayonu. Şəmkir rayonu. Şəmkir rayonunda vakansiya yerləri var idi mi? Bəli. Neçə yer var idi? Tam deyə bilmərəm, amma bayanı var idi. İstədiyimə, yəni belə deyim, arzuladığım yerlər var idi. Nə üzrə? Hansı mədən? Tarix. Tarix bəli. Bugünkü imtahan tarix. Bəs o vakansiya yerlərinə qarşı Şəmkir rayonundan nə qədər müəllim belə deyək, qeydiyyatdan keçir? Allah. Mən tanıdıqlarımdan bir 50-60 nəfər var, amma tam dəqiq sayını bilmirəm. Yəni rayon üzrə statistikasını bilə bilmərəm. Onda bir az söz ki, belə deyək, 10 ya 5 yerə qarşı 50 müəllim mübarizə aparacaq. Bəli. Bu həmişə belə olur da, rəqabət əlbəttə ki olmalıdır. Rəqabət tam olaraq tam güclüdür, çox böyük rəqabət. Vakansiya yerləri ucqar kəndlərə idi yoxsa? Ucqar kəndlərə də var idi, rayonun özünə də var idi, yəni şəhərin özünə. Belə. Siz ucqar yerlərə yazmısınız yoxsa? İndi yığaq görək balımız hara düşsə inşallah. Onunla da razılaşacağıq. Ucqar yerlərə düşməyin hansı bir avantajları var? Məsələn, təhsil nazirindən hansı avantajlar? Avantaj ucqar yerlər biraz rayon mərkəzindən uzaq olduğuna görə əlavə H2 ödənişləri də olur. Amma yəni mənim üçün heç bir fərqi yoxdur. Əsas odur ki, bir yerə düşür. Yəni ucqar yer və yaxud da ki rayonun özü fərqi. Ümumiyyətlə belə deyək də, ucqar yerlərdə verilən maaşlar və o premiyalar deyək, H2 deyək, onlar məbləği sizin yaşamağınızı təmin edə bilir mi? Yaşamağımızı təmin etmək deyəndə hələ ki işləmirəm. Deməli, onu işləyəndə bilmək lazımdır. Birinci dəfədir? Bəli, bəli. Mən gəlmişsiniz. Biz Biləsvar rayonuna gəlmişik. Ümumiyyətlə, vakansiya rayon üzrə çoxdur, yoxsa belə deyək, yüksəklər, yəni kənd yerləri çox? Çox ki, yüksəklərdə, rayon yerlərində çoxdur. Şəhər yerinə nisbətə baxanda, aktivləşmə rayon yerində, kənd yerində yüksəkdir. Ona görə də oranın tələbələri, oxuyanlar ancaq müəllimliyə səhətlənmək üçün bura özlə meyilləri salırlar. Siz nə deyirsiniz, sənə? Yox, xeyr. Puanınız verir? Bəli. Necə gözləyirsiniz? Gələ biləcəksiniz? Çox gözəldir, belə baxıram, həddən artıq. Nə də deyərlər, yaxşı bilik savadın olsa, harəstun girə bilərsən. Əsas məqsəd savadlı olmaqdır. Qalan hər üzrəli? Ümumiyyətlə, tarix, ədəbiyyat, 3-4 nəfər adam gətirmişik. Yəni ki, yüksək bal nəticə ancaq bilik səviyyəsinə görədir. Başqa heç nə yoxdur. Bilik, savad, onunla irəli getmək. Mən özüm Ağcabədə rayonu Köyük kəndindən gəlmişəm, övladımı gətirmişəm. Biller Universitet Qutarifdir, Tarif Fakültəsi. İşinə nə qədər indi gətirmişəm, Allahın köməyinə yaxşı olar. Rayonunuzun özündə özünə yazıbdır, yoxsa ucqar yerlərə? Yox, ucqar yerlərə yazmışıq. Orada tələbat daha çoxdur, indi görək nə nəcəldir. Ümumi olaraq vakansiya yeri nə qədər idi həmən yerlər üçün? Dəqiq bilmirəm. Dəqiq bilmirsən? Bəli, dəqiq bilmirəm. Bəs rəqabət müydü necədir? Ora çoxlu müəllimlər, yəni tanıdığınız müəllimlərdən çoxlu mu sənə? Yox, rəqabət çoxdur, bəli. Böyükdür rəqabət. Böyükdür, bəli. Bu ucqar kəndlərdə işləməyin avantajlarından yəqin məlumatı var. Bəli, bəli. Əlavə olaraq. Bəli, bəli, kömək çox yaxşıdır, bəli. İl ona görə də ucqar kəndlərə vermiş, indi görək. Allahın kimi yaxşı olar. Qanaya eləyəcək mi? Eləyər, bəli, eləyər, bəli. Oğlan uşağı yoxsa qız uşağı? Savadı olan öz məqsədinə nail olacaq. Şəhər. Bərdə şəhərindən? Gəncə gəlmiş. Gəncə şəhərindən? Bəli. Ümumiyyətlə, Gəncə şəhərinin özündə vakansiya yerləri çox idi, yoxsa az idi? Onu bilmirəm. Ümumiyyətlə, tarix İsmayətdir mənim tarix müəllimliyi. Mən bilən 200 vakansiya var, 2800 nəfər imtahana gəldi. 28-ə bir nisbətidir. Çox böyük rəqabət meydanında. Nə düşünürsünüz? Yəni bu qədər bu boyda rəqabət meydanında. Mən bəxtimizi sınayırıq. Bəli, çətin. Konkurensiya çoxdur.
Aha, birinci dəfə sənəd verirsiniz yoxsa? Hə, vaxtı ilə işləmişəm. Maaş az olduğu üçün çıxmışıq. İndi daha heç bir yediş yoxdur. Məcburiyyət az da olsa gəlib imtihanı, yəni sənəd vermişdir. Ümumi, bəlkə də eşitdir, sentyabr ayının birindən müəllimlərinə məhəttə qalxır. Nisiyə. Nisiyə söhbət yoxsa? Hə, də hələ sentyabrda çox var axı. Nə düşünürsünüz imtihandan ümumiyyətlə sualların? 40 sual mən bilən tarixdəndir, 10 məntiqdir, 10 da kurikuldur. Və sualların çətinliyi asaqlarının qədər hələ yox, hələ girməmişəm. İnşallah ki, girəmə bilərim. Təşəkkür edirəm. Çox sağ ol. Bakıdan burada. Abşeron rayonu. Ümumi olaraq ucqar yerlərə sənəd verilir uşaqlar, yoxsa şəhərin özünə, rayonun özünə? Şəhərin özünə. Şəhərin özünə. Bir şey, vakansiya yerləri nə qədərdir şəhər üçün? Şəhər üçün azdır. Azdır, amma sənəd verənlər? Rayonlara çox. Siz Bakıdan gəlmişsiniz? Bəli. Hə, Bakı şəhərindən. Nə düşünürsünüz? Siz özünüz imtihan verirsiniz uşaqlar? Özüm. Özünüz imtihan verir. Nə düşünürsünüz ümumiyyətlə? Qəbul ola bilərsiniz? Daha verənlərdə kimsə qaldı? Şəhər üçün çətin, çünki yer yox, vakansiya yoxdur. Rayonlara da nə gedəbilir? Rayona gedə bilmir. Bir şey soruşum. Ümumi olaraq maaş nisbəti rayonlarda daha çoxdur yoxsa rayonda? Rayonda daha çox. Amma yaşayış yeriniz Bakı olduğuna görə siz gedə bilmirsiniz. Nə hansı fəndəndir? Almandayım. Almandayım. Öncələr işləmişsiniz mi məndə? İşləmişəm. Bəs hansı səbəbdən çıxdınız? Mən rayonda işləmişəm, rayondan köçmüşəm bura. Burada yer olmuş da. Bax, elə qalmışam. Yenidən müəllim sənətinə marağınız artıb. İndi kurslarda işləyirəm müəllim. İstəyirəm belə həm müəllim sənətlə olum, həm də belə. Yaş nə qədərdir? 55. Uğurlar arzu edirəm. Sağ ol, çox sağ ol.